1980-ci ildə Xankəndi şəhərində analan olmuşam. Xankəndi şəhərində dünyaya göz açmışam. Bu şəhərlə məni çox deyək, şəxsi hisslər, emosiyalar, keçmiş uşaqlığım bağlayır. Atam 1975-80-ci illər, yəni mən hələ dünyaya gəlməmişdən öncə Xankəndi şəhər pedaqoji institutunu məzun olmuşdur. Yəni bu şəhər bizim üçün doğmadır və təəssüflər olsun ki, son 30 il ərzində öz doğma şəhərimizə gedə bilmirdik. Doğma şəhərimizə səfər etmək mümkün deyildi, işğal altındaydı və nəhayət ki, istər 2020-ci il 44 günlük müharibədən sonra, istərsə antiterror tədbirlərindən sonra bu maniyə, bu əngəl aradan qalxdı. Mən çox xoşbəxtəm ki, 2020-ci il parlament seçkilərindən öncə öz seçicilərimə bir, yəni öz seçicilərim qarşısında bir lozunqla, devizlə çıxış eləmişdim ki, yolumuz Xankəndiyədir. Öz seçicilərimiz qarşısında verdiyimiz vəd təsdiqləndi. Öz yəni reallığını tapdı, öz əksini tapdı və beləliklə də bizim verdiyimiz vəd doğru çıxdı. Və hesab edirəm ki, Xankəndiyə geri dönüş artıq başladı.